2023-cü ilin birinci yarım illiyi üzrə qıda təhlükəsizliyi qeydiyyatı ilə bağlı Qıda Təhlükəsizliyi Agentliyinə yerli qıda obyektlərindən 4214 müraciət daxil olub. Həmin müraciətlər əsasında 3905 qıda obyekti qeydiyyata alınaraq Qıda Təhlükəsizliyi Reyestrinə daxil edilib. Bu barədə Azərbaycan Qıda Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli qıda təhlükəsizliyi haqqında qanunun icrası ilə əlaqədar 2023-cü ilin 6 ay ərzində görülmüş tədbirlərə dair keçirilən mətbuat konfransında məlumat verdi. Bildirdi ki, qeydiyyatı və təsdiqi olmadan fəaliyyət göstərən obyektlərlə bağlı ciddi tədbirlər həyata keçiriləcək. Qanun da qüvvəyə mindiyi üçün mən fürsətdən istifadə edərək bu sahədə çalışan sahibkarlıq strukturlarını nəzərinə çatdırmaq istəyirəm ki, mütləq şəkildə qeydiyyat məsələlərinə diqqət etməlidirlər. Bildiyiniz kimi, Respublika ərazisində müxtəlif alkoqollu içkilərin istehsalı həyata keçirilir və bu sahədə də alkoqollu içkilər istehsal edən məsələni nəzərinə çatdırmaq istəyirik ki, bütün alkoqollu içkilər istehsal edən müəssisələrin təsdiqi tərəfimizdən həyata keçiriləcək və bu məqsədlə də həmin müəssisələrin hamısında tərəfimizdən müvafiq yoxlamalar aparılacaq. Əgər qida təhlükəsizliyi sisteminin tələblərinə cavab verən müəssisələr tərəfimizdən təsdiq olunacaq və fəaliyyətini davam eləyəcək. Təsdiq olunmayan müəssisələr isə artıq kənarlaşdırılacaq. Agentliyin sədri onu da qeyd etdi ki, təsdiqdən keçməyən xarici qida obyektlərindən məhsul ixalına məhdudiyyət qoyulacaq. Aktis üzərindən qanundan irəli gələrək ixaldan əvvəl bildirişlərin verilməsi və eyni zamanda ixaldan sonra sənəd, eynilik və fiziki nəzarət tədbirləri nəticəsində ixal sağlamlıq aktının verilməsi funksiyası yaradılıb. Sözü gedən qaydalar təsdiq olunduqdan sonra yeni ithal qaydalarının artıq tətbiqinə başlanılacaqdır. Yeni qanundan irəli gələrək, qida təhlükəsizliyi nəzarətinə aid edilən malların xarici iqtisadi fəaliyyətin mal nomenklaturasının kodları üzrə siyasi təsdiq edilib və artıq qida təhlükəsizliyi nəzarətinə aid edilən malların siyasi genişləndirilərək yeni siyahıya uyğun tənzimlənir. Qoşqar Təhməzli vurğuladı ki, qida təhlükəsizliyi haqqında qanunun icrası istiqamətində zəruri işlər görülüb. Agentliyin sədri buna misal olaraq qeyd etdi ki, artıq qida məhsullarının üzərində bir mənalı olaraq Azərbaycan dilində etiket məlumatlarının olması təmin edilib. Qida təhlükəsizliyinin təmin edilməsi, qida zəncirinə dövlət nəzarəti və tənzimlənməsi, idxal, ixrac və digər sahələr üzrə uğurlar əldə olunub.